Esadallah yomukum inşallah. Bu güzel gün münasibetiyle evvela Mevlamız, sahibimiz İmam-ı Zaman Ar-Rahna lafil olmalığına siz azizlere, məxsusən məscidimizdə olan büyüklər, seyyidlere təbrik edirəm. Allah-u Teala inşallah bizleri dünya və ahirət aleyhisselamın vilayətindən ayrı salmasın. Muhammed və Muhammed'e uzala bir salavat ihsan elə. Allahümme sən alə Muhammed və ali Muhammed və cilli fərəcəhum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Ebu Zehra bil Qasim el Mustafa Muhammed. Allahumme salli ala Muhammedin ve ali Muhammed. İlahi entigni bil huda vel himni takva. Ufavvizu emri ila Allah innallaha basirun bil ibad. Elhamdülillahi'llezî ce'alena minel mutemessikîn bi vilayeti emiril mu'minîn ve evladihil me'sumin salavatullu aleyhim ecma'in. Hamdolsun o Allah'a ki, o Allah bizi Hazreti Ali Aleyhisselam'ın ve onun paç ve müqəddəs məsum imamlarının vilayetinden bizler yapışanlardan qərar veribdi. Hazreti Ali Aleyhisselam'ın fəziləti haqqında danışmalıq nəinki bu sünnişiyə məsələsidir. Nəinki bu din məsələsidir. Hətta dini firqəsi bizdən olmayanlar, yəni şiyə sünni söhbəti deyil, hətta dini bizdən müsəlman olmayanlar, hətta dini belə olmayan, xristiyan, yahudi olmayanlar belə o həzrətin fəzilətin yaxşı bilirlər, bu həzrətin o dəyərli şəxsiyyətin dəyərli kəlmələrini iniblər, öz idarələrdə, baş ofislərində vurur həzrətin dəyərli kəlmələrini. Mən istəyirəm Hazreti Aleyhisselamın bir dənə fəzilətin ilgün. Mən istəyirəm Hazreti Aleyhisselam bir dənə fəzilətin dəyərin qiymətinə çatdıram ki, bu dəyər qiymət Əl-Şiyənin alimlərinin yox, Əhl-Sünnə alimlərinindir. Bilirsiniz, Ali Aleyhisselam yeganə şəxsdir ki, dünyaya gələrkən Kəbədə dünyaya gəlməliyi şəkşüfə altında deyil. Əl-Sünnə də bunu qəbul edir. Ali Aleyhisselam yeganə kəsdir ki, dünyaya gəlməmişdən qabağa, o dünyaya gəlməmişdən qabağa, nə bir kişi dünyaya gəlib Kəbədə, nə Əleyhisselam dünyaya gələndən sonra bir nəfər Əleyhisselamdan savayı başqa bir insan Kəbə evində dünyaya gəlməyibdir. Hakim Nişafuri Əhl-i Sünnənin böyük alimlərindəndir. Hakim Nişafurin bir kitabı var, Mustadrakü Səhihəyn adında. Səhih Müslim, Səhih Buxari öz kitablarında gətirə bilmədiyi hədisləri həmən bu Hakim Nişapuri öz kitabında gətiribdir. O kitabında yazıbdır ki, Ali Aleyhisselam yeganə şəxsdir ki, Kəbədən inibdir, dünyaya göz açıbdır. Yaxud Şəhubuddini Seyyid Məhmudu Aliyusi ki, Əhl-i Sünnənin böyük alimlərindəndir və Əhl-i Sünnə buna çox etiqatlar var, çox hürmət edirlər bu alimə. Bir dənə də təfsiri var, təfsiri Alusi adında. Həmən bu Alusi kitabının birində Həzrəti Əli Aleyhisselamın mədhin, tərifi barəsində bir qəsidə yazıbdır. Qəsidəsi bundan ibarətdir ki, yazıb ki, Əntəl əliyyul ləzi fəvqəl ulai rufi'a. Əli Aleyhisselam buyurur. Buyurur ki, Əli, sən o kəssən ki, Allah sənin məqamı, sənin fəzilətini hər kəsdən inibdir, üstün qərar veribdir. Bi bətni Məkkə təbəsətəl bəyt izvuziya. Fəzilətinə verib Əli Aleyhisselama. Davamında buyurur ki, sən o kəssən ki, Allah səni bütün fəzilətli şəxslərdən üstün qərar veribdir. Ardına buyurur ki, səni dəyərin qiyməti ondadır ki, Allah mütəala səni Məkkənin bətnində, yəni Kəbənin evindən inibdir, dünyaya gətirdi. Bunu kim deyir? Bunu bizim Buharlan var, kitabın yazan Əl-Əvv Mədisi demir ha, bunu Əhl-i Sünnənin möhtəbər alimləri Alusu deyir. Və Alusu bunun kifayətlənmir. Bir dənə cümlə yazır bu kitabda, yazır ki, Əleyhisselam barəsində buyurur ki, İmamul imaman, yəni imamların imamı Əli Aleyhisselam deyir, o kəsdir ki, Kəbədə dünya gəlib və bütün müsəlmanlar nə edirlər? Hamısı üzü qibliyə tərəf, Kəbə tərəf nə edirlər?
namaz qılırlar. Və həmçinin bu arzusu qeyd edir ki, buyurur ki, biz özümüz, arzusu deyil, biz özümüz Həzrəti Əli əleyhissəlamın öz kitablarımızda adını yazırıq ya ifadə ilə, istifadə ilə əleyhissəlam barəsində fərq qoyuruq digər Peyğəmbərin sahabələri ilə. Necə? Məsələn, Peyğəmbərimizin digər sahabələrin, Ömər, Osman, Əbu Bəkir, Təhləzi və s. və ilaxır, bunların adlarını çağıranda əhlüsünnə, bunu kim deyir? Biz də deyirik, bu işimiz yoxdur bununla. Amma bunu kim təsdiqləyir? Həmən bu, əhlüsünnə alim alusi. Deyir ki, biz öz Peyğəmbərin digər sahabələrin adını çağırarkən, biz ona adına deyirik ki, məsələn, Ömər radiyallahu ənhu, Əbu Bəkrin radiyallahu ənhu. Biz bu ifadəni istifadə edirik. Ömər Allah ondan razı olsun. Alusu deyir, əhlüsünnə alimi deyir ki, amma gəlib əleyhissalama çatanda biz Əli əleyhissalam barəsində deyir ki, Əli əleyhissalamın ləqəbi nə idi? Radiyallahunun yerinə biz bu ifadəni istifadə edirik ki, kərramallahu vəcəhə. Yəni, heç vaxt bütün istahiş eləməyən. Başqa bir alim, Cəlaləddini Məhmudu Dəvvani. Adın tarixində bunu yaxşı işidərlər. Əhlüsünnənin filosoflarındandır. Və hətta yazırlar ki, bu şəxs ömrünün axırında şiəsini qəbul edib. Təqribən qadımda olan hicrətin 908-ci ilində vəfat edildi bu şəxs. Həmən bu Cəlaləddin Dəvvani deyir ki, bu ki, Əli əleyhissəlamə kərramallah vəcəhə deyərlər, həmən bu Dəvvani ki, əhlüsünnənin filosofudur, bir kitab yazıb, kitabın nədə buldu ki, Nurul Hidayət fi İsbatül Vilayə. Orada dəlil gətirir. O dəlilləri diqqətə çatdıracam, o dəlilin biri mən ki, mütalə edirdim, dəlilləri mənim qarşıma çıxdı ki, əminəm ki, siz də onu tədə işidirsiniz. Bu həmən Dəvvani, Əhl-i Sünnə Alimi filosofu deyir ki, iki dənə dəlilə əsasən Əli əleyhissalam nədir? Kərrəməllahu vəcəhədir. Bu ləqəb yalnız mənə kimi məxsusdur? Həzrət Əli əleyhissalama. Nə Ömrə məxsusdur, nə Əbəkirə məxsusdur, yalnız və yalnız Əli ibn Əbi Talibə məxsusdur. İki dənə dəlilin birincisi budur. Əhlüsünnə aləmi Dəvvan deyir ki, birinci dəlil budur ki, Əli əleyhissalamı kərramallahu vəcəhədir. Birinci dəlil budur ki, Əli əleyhissalam yeganə şəxsdir ki, İslamdan öncə, yəni Peyğəmbər seçilməyib, İslam dini gəlməyibdi, Əli əleyhissalam 10 yaxud 13 yaşında nə edibdi? İmamət məqamına yetişibdi. Və hətta digər sahabələri ki, İslamdan qabaq bütpərəst idilər, Əli əleyhissalam yeganə şəxsdir ki, nədir? Əsla və əbədə bütün istahiş eləməyib. Ona qədər kəramalı vəcə deyərlər. Birinci dəli bunu gətirirlər. İkinci dəli ki, deyirəm, mən oxudum, mənə də çox maraqlı gəldi bu rivayət ki, siz də əminəm iki dəfə işidirsiniz. Həmən bu Muhammed Dəvvani ikinci dəlili gətirir ki, deyir, ikinci bu dəlilə əsasən əleyhissalam nədir? Kəramallahu vəcədir. İkinci dəli bunu gətirir ki, deyir, o ki, xanım Fatma binti Əsəd, ki, Ali Aleyhisselam'ın anası idi, Ali Aleyhisselam'a hamile idi. Zahirən yazırlar, tarix yazır ki, xanım Fatma binti Əsədin hamilənin axır dövrləri idi. Deyir, xanım Fatma binti Əsəd ki, Peyğəmbərimiz hələ Peyğəmbərə seçilməyibdi. Haçan ki, Ali Aleyhisselam'a qarın, ana bətində Ali Aleyhisselam'a hamilədi. Deyir, haçan Peyğəmbərimizi görürdü, Muhammed ibn Abdullah'ı görürdü, Allahümme sallallahu aleyhi Muhammedin və ali Muhammed. Deyir, ixtiyarsız ayağa qalxırdı. Deyir, bir gün Peyğəmbər dedi, anacan, çünki bilirsiniz, anacan ifadəsi ilə belə ifadə deyil. Dedi ki, Əli əleyhissalamın zamanında Peyğəmbər saxlamışdı. Bir vaxt var idi ki, Peyğəmbəri də kim saxlayırdı? Əbu Talib ilə xanımı Fatıma binti Əsəd. Peyğəmbər dedi ki, anacan, mən narahat oluram sən məni bu halda görəndə nədir ayağa qalxasan? Çünki bilirsiniz, əgər bir insan, bir əgər xanım hamilədirsə, məxsusən hamilərin axır dövrləridirsə, o xanımın ayağa durmalığı, oturdurmaq çətin olar. Ən azından bir nəfər yardım etmək ki, rahat oturub olsun. Deyir ki, anıqdan istəmirəm, sən məni görəndə ayağa durasan. Bunu kim deyir? Cəlaləddin Məhmudu Dəvvani, Əhl-i Sünnə filosofu. Deyir, Fatıma bint Əsəd dedi ki, onda Peyğəmbər deyil, dedi ki, and olsun Allaha ki, haçan, ya Peyğəmbər, mən səni görürəm, gözüm sənə sataşır, bu bətnindəki uşaq elə deyir, içərdə hərəkət eləyir ki, mən ağırdan ixtiyarsız neyirəm, sənin ayağa qalxıram. Bunu kim deyir? Cəlaləddin Dəvvani. Ki, iki dənə dəlilə əsasən deyir ki, nədir? Əli əleyhissalam kərrəməllahu vəcədir.
Üçüncü əhl-i sünnə alimi ki, İbn-i Əsbağ-ı Malikidir. Bu da əhl-i sünnənin böyük alimləridir. Bir dənə şeir yazıbdı ki, Fusul-i Muhammed kitabında yazıbdı ki, وَلَمْ يُولَدْ فِي الْبَيْتِ الْحَرَامِ قَبْلَهُ اَحَدٌ سِوَى Buyur ki, ya Ali, sən o kəssən ki, səndən sonra bir kəs Kəbə evində dünyaya gəlməyibdir. Və ardında buyur ki, vəhiyyə fəzilətun, bu bir dənə üstünlüydür, bu bir dənə məqamdır ki, xassəsallahu ta'ala biha. Bunu Allah kimə məxsus edibdir? Yalnız və yalnız sənə məxsus edibdir. Baxın, mənim əzizlərim, hər bir insanın mümin, qeyri-mümin, dindar, qeyri-dindar işimiz yoxdur buna. Hər bir insanın xüsusiyyətləri, xarakteri, əgər yaxşıdırsa, o insanı nəyin bildirir? Yaxşılığını bildirir. Əgər bir insanın əxlaqı pisdirsə, pis xarakteri varsa, o insan nəyin bildirir? Pisliyin bildirir, elə deyil. Əgər dinimizdə nəzər salsaq, dinimizdə iki dənə ifadə var ki, biri adətdir, biri mələkədir. Adət budur ki, məsələn, insan uşaq kəndi dünyaya gəndi, siqaret çəkən olmur ki, düzdür. Məsələn, 15 il, 20 il sonra, zaman keçəndən sonra nə edir uşaq? Başlayıb cəmiyyətə öyrənir, biraz cəmiyyət təsir qoyur, biraz uşaq öz ixtiyarı olur, başlayıb nə eləməyə? Siqaret çəkməliyə. Amma tərk edə bilər bunu. Bəli, mümkündür. İradə sizə möhkəm olsun, desin ki, mən siqaret çəkmirəm. Bana nə deyərlər? Adət. Əgər insan bir şey adət elədirsə, onu tərk etmək, tərk etmək nədir? Normaldır. Bir də var mələkə. Mələkə bizim də xarakterdir. Əgər bir insan, misal deyirəm, bir nəfər gedib maşın şoförü olub, pravasını alıb, yaxşı maşın sürücüdür, mahir sürücüdür. O insan ki, oturub maşını rahat sürür, ondan maşın sürməli səlahiyyətini də alsın. 15 il maşın sürməsə belə, o ki, öyrənibdir, xarakter halına çevrilibdir. Geyimin üstündən keçsə, həmən insan maşını sürə biləcək, yoxsa yox? Bəli, sürə biləcək. Niyə? Çünki həmən maşını sürməli onda xarakter, mələkə halını alıbdır. Əgər bir insan yaşadığı dövrdə daimi şücaətdirsə, ona nə deyərlər? Şücaət əhli deyərlər. Əgər bir insanın bir dəfə qorxmamalığı ilə, ya bir dəfə şücaət göstərməli, ona şücaət deməzlər. Daimi olmalıdır, onda mələkə halına çevrilməlidir bu xüsusiyyət. Həzrət Əleyhissəlamın ləqəblərindən biri Camiul Əzdaddır. Tərcüməsini deyəcəm, şoka düşədir, südiyyətçi, belə bir şey mümkün deyil. Tərcüməsi budur ki, yəni ziddiyyətlərin cəm olduğu bir şəxs. Yəni gecə və gündüz, mümkündür ki, bir anda həm gecə, həm gündüz olsun, mümkün deyil ki. Bir anda həm şirinlik olsun, həm tuşluq olsun, mümkün deyil ki. Əli Rəssam ləqəblərindən biri Camiul Əzdaddır, yəni ziddiyyətləri cəm edən bir şəxs. Necə? Əli Əleyhissalamın şücaəti nə idi? Xarakter halı idi, mələkə halı idi. Lakin bu şücaətinin kənarında Əli Əleyhissalamın şücaətinin ziddiyyəti nə olar? Qorxmalıq. Lakin bu şücaətin müqavilində Əli Əleyhissalam Allahın müqavilində elə qorxurdu ki, tir-tir əsirdi. Allahın qorxundu, qorxsundan. Bəs şücaət oldu Əli Əleyhissalamda nə? Xarakter. Mələkə halına çevrilib. O ki, dir ziddiyyətləri toplusu dəlil etsələm, mənəsi budur. Lazımı gəlinə şücaət sahibidir, lazımı gəlinə nədir? Qorxur, kimdən qorxur? Allah mütəalladan. Əli etsələm, məsulubada buyurur ki, and olsun Allah, şücaət haqqını danışır. Amma deyir, and olsun Allah ki, əgər bütün ərəblər əlinə qılıncalar tökülürlər mənim üstümə, mən onlardan qaçan deyirəm. Bilirsiniz də, Əli əleyhissalam döyüşlərə gedəndə, ki, zirək geyindirərdər, heç vaxt zirəyin arxası olmazdı, yalnız sinəsi olardı. Bilirsiniz niyə? Çünki heç vaxt kürəyin düşmənə tərəf çevirməyibdir. Lələtül Məbid hadisəsi tarixdən möhtəbər deyişdirmişsiniz. Lələtül Məbid yəni Peyğəmbərin yatağında yatdığı gün. O ki, müşriklər qərar qoydular ki, Peyğəmbəri qətlə getirsinlər. Allah mütəl Quran-ı Kərimdə Peyğəmbər agah elədi. Ya Peyğəmbər, müşriklər səni eləməz deyirlər, qətlə getirməz deyirlər. O dedi ki, Peyğəmbər əleyhissalamdan çağırdı. Buyurdu ki, Əli, hadisə belədir. Əleyhissalam buyurdu ki, ya Rəsulallah, əgər mənim sənin yerini yatmalığımla sənin canın sağ olacaqsa, mən səni göndərib yatmağa razıyam. Elə oldu ki, razılaşdılar. Əli əleyhissalam Peyğəmbərin yerində uzandı və Peyğəmbərin üzündən çəkdiyi yəmanı parçası ki, yaşlı rəqdir, tarix yazır. Onun üstündə da Peyğəmbər gecəni nə edədi? Xaric oldu evindən Mədinəyə tərəf. Gəldi tökülüşlər, müşriklər gördü ki, Peyğəmbər yox, Əli idi burada oturan. Dedilər, Peyğəmbər anı dedi ki, Peyğəmbəri mənə tapşırmışsın, mənə nə istəyirsiniz? Allah mütəal Qur'an-ı Kerimdə ki, agah elədi Peyğəmbərimizi o hadisədən, o cərəyandan
Əli əleyhissəlamın şu cəvayətindən söz açdı orada. Ki, Cəbrəl əleyhissəlam mühafiz oldu ki, Peyğəmbər Əlinin o şücaətinə görə Allah-u Teala neyini yiyir? Fəxr eləyir. Və Allah-u Teala fəxr etdiyinə görə o mələklər neyini yiyirlər? Fəxr eləyirlər. Baxın, mənim əzizlərim, Həzrəti Əli əleyhissəlamın şu cəvayətini dedi, bunun müqabını nə idi? Allahdan qorxan idi. Allah'ın müqabını elə dururdu ki, sanki nədir? O ki, əleyhissəlam buyurur, ha, buyurur ki, mən Allah'ın müqabını elə dururam ki, sanki Allah'ı görürəm. Əgər Allah görmürəmsə, Allah məni görür, mənası budur. Cavun bir əzadın mənası budur ki, yeri gəlində insan şücaat göstərməlidir, yeri gəlində inəməlidir. Onun əksi olaraq Allahdan qorxmalıdır. Həzrət əleyhissəlamın cəhəmmaz bilirik, ədalət carcısı, ədalət sütunları tanıyırıq. Təlihinə cübir eşitmişsiniz də, bir gün gəldi əleyhissəlamın yanına, dedilər ki, ya Əli, biz istəyirik ki, biz gəlmişik ki, bizim maaşımızı qaldırasan. Dedi, nə üçün? Dedi ki, biz Peyğəmbərə yaxınıq, belə filan. Əleyhissəlam dedi ki, siz Peyğəmbərə daha çox yaxınsınız, yoxsa mən? Dedilər, sən yaxınsan. Dedilər, sizin İslam'a əziyyətiniz çoxdur, yoxsa mənim? Dedilər, sənin. Dedilər, sən Peyğəmbərə daha çox yaxınsan, yoxsa mən? Dedilər, sən. Dedi, o fəhlələrini görürsünüz. Mən o fəhlənin aldığı maaş qədər maaş alıram. İndi siz durub gəlirsiniz, mənə deyirsiniz ki, nədir? Maaş verir. Əli Nəsrəmin digər bir xüsusiyyəti nə idi? Əli açıqlıq, səxavətli olmaq idi. Əgər, məsələn, gedib bazardan paltar alırdısa, onun yaxşısını kimi alardı? Nökərinə qəmbəri alardı, az qiymətlisini özünə alardı. Öz əlindən bağlar salıb, baxçılar salıb, pulun parasını nə edərdi? Yetimlərə verərdi. Hətta və hətta Əli əleyhissəlamın səxavətli, Əli açıqlı o dərəcədə idi ki, hətta müharibədə belə Əli əleyhissəlamın əgər qılıncını belə istəsəydim verərdi. Tarix yazır ki, zahirən Bədir döyüşü yadında olan bir nəfər bir fərəs gəldir ki, ya Əli qılıncını mənə ver. Əli əleyhissəlam çıxartdı qılıncını verdi buna. Dedi ki, ya Əli, zaman insan da müharibənin ortasında qılıncını verir. Dedi ki, mən elə bir şəxsəm ki, hər kim mənə ağız açsa mənə qılıncı verirəm. Dedi ki, Əli, mən bilirdim sənin bu qədər işitmişdim şücaət əhlisən, kəram əhlisən, amma sənin kəramət deyib bu qədər mən üstün olduğumu bilmirdim. Baxın, kərim xüsusiyyəti nədir? Gözəl xüsusiyyət düzdür, mələkə halına çevrilib. Amma bunun müqabilində nədir? Bunun müqabilində nədir? Gecənin müqabilində gündüz olduğu kimi, şücaətin müqabilində əleyhissəlam qorxusu olduğu kimi, Əli açıqlığın müqabilində əleyhissəlam nə idi? Paxılı idi. Soluna bir əleyhissəlam paxılığı nədir idi? Əleyhissəlam paxıllığı onu deyirdi ki, Beytul malı ki, cəmiyyətin malı idi, müsəlmanların malı idi, onu ədalətlə rəftar edirdi. Təlihilə Cibir, bir gün gəldilər, Əleyhissəlam Şamı yandırıb əyləşib Şamın müqabilində, xumusları hesab edir, gəldi, dedilər ki, Əli, səndən şəxsi işimiz var. Əleyhissəlam götürdü Şamı söndürdü, başqa bir şəhəm yandırdı. Dedilər, ya, niyə belə seyrədin? Dedi, siz gəlməmişdən qabağa mən Beytul malı hesablayırdım. O şam ki yandırmışdım, Beytul malı neydi? Amma siz ki gəldidir, şəxsi mənim söhbətim var, mən də o Beytul malın şamını söndürün və inədim. Öz şəxsi şamını yandırdım. Bu qədər Əli-Səlam diqqətli idi. Əli-Səlam bu qədər diqqətli idi ki, əqli işitmişsiniz, Əli-Səlamın qardaşı idi. Əli-Səlam özü buyurur Nəsr-ül Bülağda deyir ki, bu gün mən getdim, qardaşım əqli çox pərişan halda gördüm. Getdim, gördüm əqli ki, acından uşaqları özləri rəngləri solub, şikayət edir mənə, deyir, bunun şikayətlərindən deyir, mən anladım ki, əqil deməsidir ki, Əli, xumustan bizə də bir pay verir ki, biz vəziyyətdən çıxa bilək. Deyir, Əleyhisselam bu əqil dedi, Əleyhisselam dedi, narahat oldu, Əleyhisselam deyir, dəmiri qızdırdı, gətdi yaxınlaşdı əqilə, qardaşının yaxınlığına. Deyir, ətrinə yaxınlaşana deyir, qışqırdı, nalə qopardı əqil. Əleyhisselam deyir ki, əqil, sən bir dənə bu dəmir qızdırmışam, hələ sənə ət ödəyməyib, sənə yaxınlaşıb, bu qədər nalə qopardırsan. Amma sən nə edirsən? Sən məni qüdrəti Allahın müqabilində ki, mən cəhənnəmə qədər getsəm, orada hərarəti, hər bir şeyin hərarətinə hündürdü, ucadı. Sən məni atışın içində aparırsan. Əli ibn Əbu Rafi, işitmişsiniz, Həzrət Əli əleyhissəlamın xumus Beytulmalına baxan idi, mühasibi idi. Xumus qapısının Beytulmalına sararı kimdə idi? Əli ibn Əbu Rafi idi. Əli ibn Əbu Rafi deyildi. Bir gün Əli ibn Əbu Rafi əyləşib idarəsində Beytul malının qapısları açıq. Bir gün Əli əleyhissəlamın qızı gəldi Əli ibn Əbu Rafinin yanına. Gəldi, dedi ki, Əli ibn Əbu Rafi, ki, bayram günüdür zahirəm, bugün bayram günüdür. İstəyirəm Beytul maldan bir dənə mənə boyunbağı verirsən, taxım, əmanat götürürəm, qaytaracaq.
Aleykümselam ve rahmetullah. Deyir, Ali ibn Abi Rafi ki, bildi ki, bu Ali aleyhisselamın kızıdır ve həmdinin əmanatı vaxtında qaytaracaq, deyir, boyun bağını Ali aleyhisselamın kızı Ümmü Gülsümə verdi. Deyir, axşam idi, Ali aleyhisselam boyun bağını Ümmü Gülsümün boyunda gördü. Deyir, kızım, o boyun bağı hardan? Deyir ki, bəs bayram gününün əlaqədar Abi Rafi'dən xahiş elədim, onu bir gün yamışam əmanat olaraq. Ali aleyhisselam Abi Rafi'ni çağırdı. Dedi, alçam danışdılar, dedi, kızım, dərhal qaytar. Dərhal boyun bağını qaytar Beytulmala. Və o dedi ki, aleyhisselam buyurdu ki, burada and olsun Allah, əgər sən onu əmanat kimi almasaydın və onu əmanat kimi qaytarmasaydın Beytulmala, sənin əlövü kəsərdim ki, deyərdilər bəni Haşimdə ilk qızının əlini kəsə kim idi? Əli ibn Əbi Talib aleyhisselam idi. Bu ki, dedi, əvvəldə Əli aleyhisselam Camil Əzdad idi, ləqəbləri əks olaraq ziddiyyətləri cəmr eləmişdi. Sonra oluna bilər ki, bu qədər danışdıq, niyə görə bu ziddiyyətlər aleyhisselamın cəmr olmuşdu? Cavabı bu idi ki, Əli aleyhisselam ki, ziddiyyətlər toplusudur. Çünki Əli aleyhisselamın iradəsi kimin iradəsi idi? Allah-u Teala iradəsi idi. Bilirsiniz, iradə söhbəti kəlam çox bəhs olunub. İradə, bir qismi iradəyə deyirlər təkvini, iradə bir də təşri iradə. Təkvini iradə budur ki, məsələn, Allah-u Teala günəşi, məsələn, günəş bir yerdən çıxır, haradan batır? Bir yerdən batır. Bir yerdən çıxır, bir yerdən batır. Mümkün deyil ki, bərəks ola. Mümkün deyil, məsələn, bir gün buradan çıxa, bir gün buradan çıxa. Əgər Allah-u Teala nizamı nətər qurub, nə deyilən? İradəyi təkvini. Belə iradə təşriyi ki, bu da nədir? Bəndlərin üzərindədir. Aleyhisselamın iradəsi Allahın iradəsi, istəyi, Allahın istəyi olduğu üçün nə idi? O, əks xüsusiyyətlər, ziddiyyəti xüsusiyyətlər Aleyhisselamın cəmi olmuşdur. Aleyhisselam zahirən Bədr döyüşü idi ki, bilirsiniz, Bədr döyüşündə müsəlmanlar 313 nəfər, təxminən 950 min nəfər də müşriklərin qoşunu idi ki, Əbu Sufyan başçılıq edirdi. Aleyhisselam ki, qoşuna girdi, dağıtdılar, gəldə yetişdi hara? Ki, qardaşı Əqil ki, bayaq dediyim, hər ən müşrik idi, müsəlman olmamışdı. Deyir, gəldi, atdan saldı qardaşı Əqil yerə, çıxdı sinəsi üstündə, qıncı qoydu boynuna. Qardaşı dedi ki, Əli mənəm, Əli mənəm, sənən qardaşın Əli, Əqil. Aleyhisselam dedi ki, Peyğəmbərlə kim mübarizəyə qarxırsa, kim müharibə eləsə, qardaşım dostu nə edəcəm? Qətli yetirəcəm. Qardaşı qoyub sinəsinin altına, qıncı qoyub boynuna, deyir ki, nədir? Kim Peyğəmbərlə mübarizə aparsa, qardaşım da olsa öldürəcəm. Və orada dedi ki, Əqil dedi ki, əgər İslam bu qədər əhəmiyyət verir müsəlmanlığı qəbul eləməyə, mən müsəlmançılığı qəbul edirəm ki, qardaş qardaşın qatili olmasın. Orada dedi ki, Əqil müsəlman oldu və Əleyhisselam onu öldürməkdən əldi, boyun qaçırdı. Bu nəyi göstərir bizə? Bu bizə onu göstərir ki, Əli Əleyhisselamın iradəsi kimin iradəsi idi? Allah-u Teala'nın iradəsi idi. Bir dənə bir rivayət edeyim, söhbətimi tamam edirəm. Bu rivayəti bir dəfə demişəm, yenə deyim, məndən sizə bu bayram hədiyyəsi olsun. Bir gün Əziz Peyğəmbərimiz, Hz. Əli aleyhissalam, Ömər, Əbu Bəkir, Osman, Salman, Miqdad yaxın səbir yığışıblar, gedirlər bir dənə səfərə. Səfərə gedəndə deyir, yolda Peyğəmbərin əhvalı birdən dəyişdi. Peyğəmbərin əhvalı belə dəyişdi ki, Ülümü Quranda bəhs olunub bu ki, Peyğəmbəri vəhi hadisəsi, Peyğəmbərə vəhiy gələndə deyir, Peyğəmbərə ki, Allah tərəfindən xəbər gələrdi, bir Quran əsrinin nazil olurdu, Peyğəmbər rəngi saralardı, tər basardı, gözləri qızarardı, şiddəti baş ağrılardı. Deyir, sahabələr Peyğəmbərdə bu halı müşahidə elədilər. Hamı elə bildi nədir? Allah tərəfindən Peyğəmbərə Quran əsrinin nazil olurdu. Peyğəmbər biraz sonra özünə gələndən sonra, o ki, sahabələrin gedirdilər, məsələn, bir dənə məqsədə gedirdilər, məqsədlərindən döndü, gəldi hara, bir dənə kəndə yetişdilər. Gəldi yetişdi bir dənə kəndə, xəbər verdi ki, ya Rəsulallah, yaxşı gəlibsən, burada bir dənə kişi dünyasını dəyişir. Peyğəmbərə xəbəri var hadisədən. Peyğəmbər qədər bu kişinin özü yer belədi, kəfənlədi, dəfənlədi, qusuladı, dəfnilədi, namazını qıldı. Peyğəmbərin tutdu üzün sahabələrinə, sahabələrim, o ki, yolda hadisə baş verdi, biz məqsədə gedirdik, birdən mənim halım dəyişdi. Heç soruşmadı ki, mənim halım niyə belə dəyişdi. Sahabələr dedilər ki, ya Peyğəmbər, biz sən deyilə hal müşahidə elədik ki, deyilir, sənə Allah tərəfindən bir xəbər gəlib, Quran ayəsindən nazil olub. Peyğəmbər buyurdu ki, düzdür, bəli, mənə xəbər gəlib, bu Quran ayəsindən nazil, yox, bir dənə xəbər gəlmişdi. O xəbər nə xəbər idi? Peyğəmbər özü üstü sahabələrə. Bir-bir soruşdu Ömərdən, Əbu Bəkirdən, Miqdar, Salman və s. və ilaxır. Dedim, mənim sahabələrim, bu kişini tanıyırdınız? Dedilər ki, bu kişini biz tanımırdıq, ya Rəsulullah.
Növbə gəldi yetişdi Əli əleyhissalama. Peyğəmbər dedi, Əli, bu kişini tanıyırdın yoxsa yox? Peyğəmbər Əli əleyhissalam dedi ki, ya Rəsulallah, bu kişilə mənim elə salam mərkim yox idi, elə tanımırdım bunu. Lakin yadımda olan, bu bir dənə qoda kişi idi ki, fəhli idi, yük daşıyırdı, belində ağ üstə daşıyırdı. Deyir, hasan bununla mən üzləşirdim, bu qoda kişi ilə. Deyir, bu çinində belində yük olmasına baxmayaraq, hasan deyir, məni görür, təbəssümlə diş qalxırdı ayağa. Peyğəmbər buyurdu ki, and olsun Allah ki, o ki, yolda mənə xəbər gəldi, hamımız elə bilir, mənə qulaması nazil olub, xeyr. Mənə Cəbrail əleyhissalam dedi, qardaşım gəldi, mənə bir xəbər gətirdi, dedi ki, get filan kəndə, o kətdə bir kişi dünyasını dəyişib ki, ya Peyğəmbər, onun qəlbində Əli ibn Əbi Talibə məhəbbət vardır. Mən Əli əleyhissalamın məhəbbətinə xatir gəlmişəm bu kişinin eləyə, kəfin dəfinini yerinə yetirəm. Bu hədis, bu rəvayət biz onu göstərir ki, Əli əleyhissalamın məhəbbət bəsləməli nədir? İnsanın ölüm anında insanın dərdinə dəyəcək. Bir gün Əli əleyhissalam Peyğəmbərimizə buyurdu ki, ya Rəsulallah, mənim üçün dua elə. Peyğəmbər iki rükət namaz qıldı, hacət namazı qıldı dua etmək üçün. Namazı qılandan sonra bir yerə baxdı, bir yerə baxdı. Dedi ki, Allah, sənə and verirəm Əlinin həqqinə, Əlinin duasını qəbul elə, Əlini bağışla. Əli əleyhissalam təəccübləndi, ya Rəsulallah, mən deyirəm, mənə dua elə, sən götürüb mənə qoşdun Allaha dua elədin. Dedi ki, Əli, and olsun Allaha ki, baxdım yer aləminə, baxdım mələkut aləminə, mələklər aləminə. Səndən dəyərli, səndən imanlı, səndən fəziləti bir kəs tapmadım ki, neyniyəm? Onu Allaha and verirəm, onu vasitəsiz tuturam. Allaha and verirəm Həzrəti Əlinin həqqinə, Allah mütəal Əlinin şiələrin, Əlinin arzuları, hər yerdə dünyanın hər harasında varsa müvəffəq və məyyət eləsin. Allah mütəal inşallah İslamın bayrağın dünyanın hər yerdə uca eləsin. Allah mütəal inşallah bizi Həzrəti Əleyhissalamın həqiqi vilayətini qəbul edənlərdən qərar versin. Allah mütəal inşallah bizi dünya və axirət, dünya və axirət Əleyhissalamın özünün, əhl-i əyalının vilayətindən və imamətindən ayrı salmasın. Allah mütəal inşallah Əleyhissalamın həqqinə xatir günahlarımızın üstünə əfə qələm çəksin. Allah'a an verirəm Əli Əleyhissalamın haqqına xatir. Hər kimin evinin xəstəsi var, məxsus məclisimizdə əzizlərimiz var ki, evinin xəstələri vardır. Və məxsusən yaralı qazilərimizə Allah mütəal Əlinin həqqinə onları şifa inayət eləsin. Allah mütəal imamın zaman, ərvan, əlfidanı zuhurun təcil eləsin. O həzrətin canının sağ və salamat eləsin. Və bizləri o həzrətə nasir və xadim qərar versin. Muhammed və Ali Muhammed uzalı bir salavat ihsan elə. İnşallah Cəbrail Ərvan qardaşımızı, əhli bir çağırmız dəvət ilə inşallah bir iki dənə bir qəzəl xüsusuna mən xəstəyəm, Allah bizi iki vürüzdə oxudu. Mən daha var burada. Ya Allah. Axşamımız xeyir olsun, mən də Əşrə İmam Zamanov oğluna ona bayramımızı təbrik edirəm inşallah. Ya Allah. Peygamber sallallahu aleyhi ve sellem buyurur, deyir, xətmi peyğəmbər o mənəm, şahı imamətdir Əliyyə. Xətmi peyğəmbər o mənəm, şahı imamətdir Əliyyə. Tu tətəcindən səmunun, rah hidayətdir Əliyyə. Kimdir Əliyyə? Mən nə xə? Kimdir Əli? Zəhri xuda. Kimdir Əli? Olsa sual eylə, vəfa söylə, hüda, izzəti dara, üləma, Adəmi qəmdən çıxaran, Cibrilin ustadıdır o, yol isə imdada yetən, dosta səlamətdir Əli. Qeybilən acahı odur, hər məkanın şahı odur, Ali nəsəblər düzülə, Ali odur, dahi odur, ən uca vallahi odur, Allah Əlidən bu cahan bir daha görməz buyurub, eşqi Əli qədrini bil, cənnətə fürsətdir Əli. Aləmə mənadır Əli, hamıdan üzmadır Əli, aşıqı ol eşqinə düş sevməyə əladır Əli, gör necə mövladır Əli, Göydə mələklər onun şəhərinə təriflər edir, yerdə xudanın sağ əli, mərd-i vilayətdir əli. Tut ətəcindən səmunun, rah-i hidayətdir əli.
Deyir, məktəb-i əzəm o mənəm, həm-i əli, həm o mənəm, ruhən əli cüt yaranıb, digəri xaltəm o mənəm, ədl-i müsəlləm o mənəm, amma ədalətdür əli, yaxşını pisdən ayıran, cənnəti səhvanə salan, nur-i səbahətdür əli. Məndən əzəl mükəsdür əli. Meyraz edən bəstür əli, heyrətə düşdüm, bu nə işrət özüdür, səstür əli, gör nə müqəddəsdür əli, ərşi də gördüm, mən onun balşına pərvaz eləyir, muğri mələf, muğri mələk, ey nə cəbaflətdür əli. Müşkünün olsa əzəli, Allah Züleyha məsəli, Kəbəni min dəfət olan bircə dəfə səslə əli qəbul olar həqqi vəli Allah əli xatirinə hər nəyi etməz ki, rəvan, zikr elə adın sən onun gör nə məhalətdir əli. Qıl lütfi inayət ola təbimdə fəsahət, elmimdə bəlavət ola, eşqimdə şərafət, Şeyrimdə lətafət ola, fikrimdə kəramət, bu elm kəmal ilə edən ta sənə xidmət, hər kim ki səni sevməz onun zatına lənət. Həqqin adı Ali, sən Ali, nisbətə bir bağ. Allahın bir adı Ali. Allah öz adından verdi İmam Əliyə. Həqqin adı Ali, sən Əli, nisbətə bir bax, xatəm səni çiğnində tutub, hörmətə bir bax, cənnət sənə baxdı, dedi bu cənnətə bir bax, cənnət bizə cənnət, ağa sən cənnətə cənnət, hər kim ki səni sevməz onun zatına lənət. Qur'an səni əla tanıyır, sən ağa kimsən, Qur'andan əzəlsən, yəni Qur'an-ı əzimsən, aləm yox idi, sən var idin, gör nə qədimsən, kafər olaram versəm əgər mən sənə nisbət, hər kim ki səni sevməz onun zatına lənət. Güllər sənin eşqinlə açır aləmə çöhrə, Babın nədir, divarı açıbdır sənə Kəbə. Sən hər kəsin imamısan, ey qibləyi şiyyə. Kafir səni zikr etsə, tapar həşridə izzət. Hər kim ki səni sevməz onun zatına lənət. Sənsən o səhər aləmi nuranı edən gün. Dünya bürünüb zülmətə sən ərşə gedən gün. Göy əhli qovuşmuşdu sənə, yar-ı məmən gün. Yer əhli o gündən ağa qalmış sənə həsrət. Hər kim ki səni sevməz onun zatına lənət. Bir dənə İmam Əlinin adından bir şeir deyim. Deyir, məni xəllaqi həkim xəlq elədi nurundan, şəmsi peyqəmbər olan on gecənin mahim mənəm. Bu, təkəbbür deyil əslində. Xuda seçdi məni, ol səbəbdən cəm məzlumilərin ahim mənəm. Aldı hər canı əzəldən bəri ta Əzrail. Aldı hər canı əzəldən bəri ta Əzrail. Mənə cürət edə bilməz üçün onun şahı mənəm. Fərşidən aləmi ərşin yolunu ələ bilirəm. Gözə pünhan ola hər sırrıqəm acabim mənəm. Mənə aşiq, mənə heyran olub ərşin özü də, tanıdan Həzrəti Cəbrailə Allahım mənəm. Bizi bir nur ilə xəlq etdi Xuda, hər iki can, cahi Peyqəmbəri Xatəm özüdür, cahim mənəm. Mənəm əvvəl, mənəm axər, mənəm aləmlərə nur, mənim ardınca gəlin həqqə gedən rahım mənəm. Bu fəzilətlərə qadirdir Əli. Bildikdə kör olan gözlərə hətta salacaq vahimə nəmə. Sözsüz Allah bu gözəl sözləri lütf etdi rəvan, xoş mənim halımə bu şeyhədə məddahi mənəm. Muhammed və Ali Muhammedə layiqli bir salavat. Maşallah, Allah çöbəl olsun, Allah.
nefesi, el kulağı, kelamına bereket versin inşallah. Kardeşimizin de selametini al, selametini inşallah. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun. Biz kesebilirsiniz ya. Ama ağacım inşallah siz zahmet olmazsa buyurarsınız. İnşallah bir el ele bölme okuyar. Tortumuz kesilsin ama siz de bana köpeğleyin de. Ya kardeşler yakınlar yazın daha yakışı olur ki el ele bölme okuyar. Yani geçer bir tort keser ondan sonra bayramdır da Allah size. Ama buyur inşallah. Ha? Kâsıl kâsıl olur. Ya Allah, Hazreti Aleyhisselam'ın paç ve mütehar ruhuna bir rüzgar bir sana da zikir inşallah. Allah'a salli ala Muhammed ve Ali Muhammed ve Ecce'yle faracahım ya Allah. İnşallah o yerlere mevlanı hamız bilirsin ama o ben çünkü her bir daha söz ki diyende Ali'dir Ali'ye çoğumuzu gün onu başlamayacaksınız. Ya Allah. Cismiden canım Ali'dir Ali. Tabu tevanım Ali, gözdeki nurum Ali, Ali, hem de gururum Ali, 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 Ali,
Sen ya bu can, Ali adına kurban olmaz. Hasretin çok çeken, derdime derman olmaz. Ali bir bulandır, tavla yer taşar. O Allah nurunun zirvesindedir. Ali bir bulandır, tavla yer taşar. O Allah nurunun zirvesindedir. Ali can, bu ne mertebedir, bu ne rütbedir. Kedemin deyen yer, kedem cahidir. Ali'nin kıymeti özünle sorulmuş. Özün tapmasan sözünden sorulmuş. Özün tapmasan sözünden sormuş. Ali'nin kıymeti kıymetindedir, kolunun kuvveti gayretindedir. Sizin bizim hizmetimize ihtiyacı yok. Ali'nin melekler hizmetindedir. Ali'nin melekler hizmetindedir. Hiç zaman eteğinden elinin üzme giren el, tut saçım dağmeni Mevlani, peşiman olmaz. Men mesli Ali, Ali ise mesli Kuda, hemşir-i Kuda. Vesiye Resul-i Kuda, ya Ali Ali Mevla, ya Ali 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 Ali Mevla, ya Ali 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 Mevla, ya Ali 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 Mevla.
Muhammed'e bir salavat zikir inşallah. Allahümme salli ala Muhammed. Allah bayramımızı mübarek eylesin inşallah. Allah bu havanın dünyada ziyaretinden, ahirette şefaatinden bizleri bir nesil edemezsin inşallah. Allah'ın görev bağının ihtimamına bu bayramı bizim sınavımızı bayram karar vermesin. Ve Allah'ın görev öz defter zamanına bizleri bağışlamamış huzur yadına aparmasınız. Ellerimizi layıyız, namiz sinemize kaytarmasın inşallah. Ve Mamusi Dahir, İmam-ı Zaman alanı inşallah. Zuhurun təzir eləsin, o həzrətin gəlişinə bizim qəlbimizi sevindirsin inşallah. Ağanın zuhurunun tezləşməcini ötəri və ağanın sənabəsini ötəri və məhsusən də o insanlar ki, bu günləri İslam yolunda, din yolunda hər nəyin dövqəli ortaya. O şəxslərinə sənabəsini ötəri, Muhammed Ali Muhammedə uzarı bir sənabəsini ötəri inşallah. Hazreti Ali aleyhisselam buyurub, o başkalarının ölümün unutan şahsa göre kağıdı götürdüğünden Hüseyin, kağıdı çıkmak durumu o. Təccüb edirəm. Muhammed var, Muhammed salavat. Allah! Muhammed var, Muhammed. Ali aleyhisselam buyurur. Qeybete kulak asan, qeybete eden, qeybete eden kimdir? Muhammed vali Muhammed'e selam olsun. Allahümme salli ala Muhammed vali Muhammed. Maşallah, maşallah. O mütezer hanı diyor, Sübhan. Gelin gelsin, gelin gelsin. İmam Hasan Esra'yı buyurur. Zulüm ve fesat yolundan çekilir, itaat yolundan tutun ki ahirette hoşbakt olasınız. Allah! Allah! Sen ala! Muhammed! Ali! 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 Ali!